Türkiyə son 20 ildə geniş miqyaslı texnoloji təşəbbüslər həyata keçirir. Qardaş ölkə son 20 il ərzində güclü inkişaf yolu keçərək, adını texnoloji cəhətdən yüksək səviyyədə inkişaf etmiş dünya ölkələri siyasına əlavə edib. Türkiyədə təşkil edilən Texnofest Aerokosmik və Texnologiya Festivalı da buna bariz nümunələrdən biridir. Texnofest artıq Türkiyədə milli texnologiyanın inkişaf etdirilməsində mühüm rol oynamaqdadır. İlk dəfə 2018-ci ildə keçirilən Texnofest gənc nəsildə texnologiyaya marağı artırmağı hədəfləyib. Həmçinin Türkiyədən kənarda ilk dəfə Azərbaycanda keçirilən Texnofest festivalı iki ölkə arasında dostluq, qardaşlıq və strateji müttəfiqlik əlaqələrinin növbəti təzahürüdür. Türkiyənin müdafiə və aerokosmik ixracatı son 10 ildə azı 4 dəfə artıb. Bugün Türkiyə adı pilotsuz uçuş aparatları ilə assosiasiya olunan ilk ölkədir. Onun pilotsuz uçuş aparatları, dronları və digər məhsulları qlobal brendə çevrilib. Akıncı PUA-sının istehsalı ilə Türkiyə müasir PUA bazarında 3-cü ölkə oldu. Dünyada PUA sahəsində heç bir dövlət layihədən seriyə istehsalına qədər olan uzun məsafəni belə qısa müddətdə qət etməyib. Bayraktar TB2 silahlı PUA-ları antiterror əməliyyatlarında xüsusilə Fərat Qalxanı, Zeytun Budağı, Pəncə, Kıran, Barış Pınarı əməliyyatlarında fəal istifadə edilib. Türkiyə bölge ölkələrə görə teknolojik altyapı olaraq çox ilərdi. Yəni telekom altyapısı olsun, bankacılık, otomasyon sistemleri olsun, o kadar yani kredi kartlarında o kadar ileride bir durumda ki Amerika'daki birçok banka Türkiye'den örnekler alabiliyor. Kredi kartları, işte ATM ödeme sistemleri, özellikle şimdi mobil ödeme sistemleri, teknolojik işte yazılımsal çözümler. Birçok Türk firması var dünyaya ihracat yapan yazılım konusunda. Bu da işin en önemli kısmı. Çünkü cihaz, donanım artık çok bir şey ifade etmiyor. Önemli olan içindeki yazılımı sizin geliştirip geliştirmemeniz. Bu da Türkiye'yi şu anda hem donanım hem yazılım anlamında bir üst haline getirdi son 20 yıllık süreçte. Həmçinin bu il dünyanın ilk silahlı pilotsuz uçuş aparatları gəmisi, eyni zamanda da Türkiyənin ən böyük hərbi gəmisi olan TCG Anadolu ölkə donanmasının xidmətinə verilib. 2019-cu ilin may ayında suya buraxılan gəminin 2022-ci ilin iyununda qəbul sınaqları keçirilib. TOG isə Türkiyənin ilk yerli elektromobilidir. TOG-un istehsalına başlanılmasının anonsunu ilk dəfə 2017-ci ildə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan verib. Bundan bir il sonra qonşu ölkənin 5 aparıcı şirkəti bir araya gələrək elektromobilin istehsalına başlamaq üçün birgə müəssisə yaradıb. Unikal nəqliyyat vasitəsinin sayca ikincisi Prezident İlham Əliyevə təqdim edilib. Azərbaycanın dövlət başçısı onun ilk sifarişçilərindən biri olub. Habelə Türkiyənin ilk müşahidə peyki olan IMEC, Amerika Birləşmiş Ştatlarının Kaliforniyadakı Vandenberg bazasından orbitə buraxılıb. Yüksək ayırdetmə qabiliyyətinə malik peyk təsvirlərinin istifadəsi sayəsində kəşfiyyat və döyüş nəzarəti tapşırıqlarının həlli imkanları artacaq. Mühendislerimizin yıllardır gecə gündüz üzərində titizliklə çalışdığı IMEC yer gözləm uydusunu sabahın erken saatlerinde uzaya uğurladık. Türkiye'ye stratejik kabiliyetler kazandıracak bu uydumuzun tasarımından üretimine, uzaya fırlatılışına kadar bütün aşamalarında emeği geçen herkesi canı gönülden tebrik ediyorum. Rabbime böyle bir başarıyı daha milletimize yaşatma imkanı verdiği için hamd ediyorum. Ülkemizi küresel teknoloji liginde en üst seviyeye çıkarmayı amaçlayan milli teknoloji hamlemizin meyvelerini tek tek topluyoruz. Türkiyə elmi potensialından düzgün istifadə edərək yeni nəsil kadrların yetişməsinə nail olub. Məhz bu kadrların işinin nəticəsidir ki, dünya dövlətləri hərbi və texnoloji potensiallarını gücləndirmək üçün Türkiyə ilə birgə əməkdaşlıq etməyə can atırlar.